İmam Ali. Çok özüm için çalışırdım. Mecbur edip senin narahatlığına son koyum. İman getirdin kardeş. Nihayet mucize gösterdin emir. Eğer Muhammed sonuncu peygamber olmasaydı, mucizelerimle 124.000 birinci peygamber sayardım özümü. Benim dualarım kabul olun emir. Eğer elinin koşununda akmaklar olmasaydı, hilem baş tutmazdı. Eğer Allah bendesi olsaydın, duaların belki de kabul olunardı şeytan bendesi. Hey! Hilemiz baş tuttu. Ey külünksüz galipler! Gidin yatın, dinşelin. Gidin. Su götürmeye gelirim Serdar. Suyun yolunu kesinler. Bilirim. Ühüd hadiseleri tekrar olunur. Elinin yüzüne bakmağa hecalet çekirim. Onlar xəcalət çəkmirlər ki, əlinin qoşunda ola-ola hiləgərlərə xidmət edirlər. Başını dik tut, Malik. Əli qoşunlarının təməli fitnəkar bir oyunla laxlamaz. Nə qədər ki, belə axmaqlar əlinin qoşunundadırlar, qalib gəlmək çətin olacaq. Gəl gedək, dost. Malik. Bu məğlubiyyət acısı da bir təcrübədir. Cəhalət əsrlərinə dərs oldu.
Yaxşı, yenə də gəlmisən? Bilə-bilə soruşursan? Əli susuzdur. Bu nə yersiz sualdır? Söhbət Əlinin susuz qalmağından getmir. Şəriət çay Əlinin ixtiyarında olanda suyun yolunu kəsmədi. Amma biz kəsirik. Necə ki, şəhid xəlifəyə su vermədiniz. Suyu kəsmək xatalıdır. Susuz qalsalar hücum edib qılıncla ələ keçirə bilərlər. Biz siffeynə vuruşmağa gəlmişik, əmir. Vuruşaq. Amma ağılla. Gərək elə iş görək ki, Əlinin qoşunu məyus olsun. Əgər qərara gəlsək ki, siffeynin taleyini qılıncla həll eləməliyik, onda udarıq. Bəs deyirdin, döyüşdən başın çıxmır. Özün bilərsən, özün bilərsən, Əbayezi. Onda sərkərdələrin qulağına oxuduğun şuarlar nə idi? Bəs nə oldu? Mən küfərlərə suyu haram eləmişəm. Allah da haram eləsin. Get. Həqiqətən səxavətdə tayin yoxdur. Get. Müaviyə suyu bizə haram eləyib. Ey möminlər, Müaviyə suyu bizə haram eləyib. Allahın halalını haram eləyib. Kim su istəyirsə gərək vuruşsun. Müaviyə suyu bizə haram eləyib. Allahın halalını haram eləyib. Müaviyə suyu bizə haram eləyib. Qalxın! Müaviyə suyu bizə haram eləyib, ey qardaşlar! Müaviyə suyu bizə haram eləyib, ey möminlər! Müaviyə suyu bizə haram eləyib, Allahın halalını haram eləyib, Allahın halalını haram eləyib! Ey möminlər, kim su istəyirsə gərək vuruşsun! Ey möminin bedani, Müaviyə abla bər ma haram kərdi, xınara haram kərdi, bərxizi! Dinsiz əşəs qoşunu həvəsdən salıb. Çarə nədir, Malik? Gərək suyun yoluna çıx. Sizin biri heşinədən qoşunu dağıtdın, satqın. Hesab bir-birdir. Siz xətaya uydunuz, biz isə əmrasın hiləsinə. Bu qədər aldanmaq olmaz. Nə bir-bir salmısan? Əgər suyun yolunu kəssəydik, Əmraz susuz qalıb heyliyə əratmağa məcbur olmazdı. Əsasız sübutlar gətirirsən. Hansı xətadan danışırsan? Mərdlik nə vaxtdan xəta sayılır?
Düşmən sizinlə necə rəftar elədi? Biz öz işimizə cavab deyik. Günahkar mənəmsə, səhvimi düzəldərəm. Susuzluqda məhv olmamış, işi qurtaraq. Nə qədər ki qolumuzda qüvvə var, vuruşacağıq, əşəs. Kim su istəyirsə, qılınc götürsün, vuruşsun. Susuzluqdan həlak olacaqsınız. Vuruşsanız, sağ qalmağa ümidiniz var. Nə qədər gücünüz var, vuruşun. Vuruşun. Amma Fərat suyu üçün yox. Şəriət uğrunda vuruşun. Su üçün yox. Haradasan, Vəlid? Nəyə qulaq asırsan belə? Qulaq as, qulaq as. Eşidirsən? Dəvə səsidir, bir də suyun səsi. Deyəsən bunun başını gün vurub. Sakit! Bize hücum edirlər! Bunlar xəbərsiz gözlənilmədən hücum ediblər. Biz hücumu gecə gözləyirdik. Malik Ümeyyə evladların hamısını bir-bir qırması ayar çəkməyəcək! Əmoğlu çıxdıq aradan.
Haris! Haris! Seni kim vurdu? Geri çekilin! Kardeşim! Haris! Haris! Arkadan vurdular. Arkadan. Kim vurdu kardeş? Görmedin? Tanımadın? Haris. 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 Heres. Belin sındı. Şam ve Kufe koşunları haram ayları başlayanda dövüşü dayandırdılar. Bütün bu dövrdə Şamın koşunları Fərat'ın sahillerini elde saxlamışdılar. İmam heç vaxt suyun yolunu Şam koşunlarının üzünə bağlamadı. Şam koşunları heç bir maniye olmadan Fərat çayından istifadə edirdiler. İmamın düşmənlə mərdana rəftarı indiyədək əlini dərk eləməyən Şamlılara imkan yarattı ki, onun məramını olduğu kimi başa düşsünlər. Onlardan məsləki pak olan bir dəstəsi əsl həqiqəti dərk eləyib imamın ordusuna qoşuldu. Amma Şamlıların əksəriyyəti cəhalət əsiri olub, fitnəkarların hiləsinə uydu. Muaviyyədən ayrılmadı. Haram ayları sona yetdi. Bu iki aylıq fasilə Siffeyn qoşunlarının əhval ruhiyyəsini zəiflətdi. Küfəllərin şəraiti çox çətin idi. Çünki onlar evlərindən çox uzaq düşmüşdülər. Həm də Siffeynin ab havasına alışa bilmirdilər. Həmin dövrdə imam dəfələrlə öz elçilərini Şam ordusunun qərargahına göndərir. Onları sülhə və beyyət eləməyə çağırırdı. Lakin Ərəbin hiləgər evladları həmişə olduğu kimi imamın təklif və nəsihətlərini eşitmədilər. Küfə və Şam qoşunları haram ayları tamam olandan sonra döyüşə başlamaq fikrində idilər. İmam isə bütün imkanlarından istifadə edərək çalışırdı ki, müharibə başlanmasın. Bağbanlıq eləyirsən? Bağbanlıq eləyirəm. Mən lap əvvəldən yaşlılığa alışmışam. Onun sayəsində yaşayıram. Bismillah elə soğan çörək ye, Malik. Tabeliyində olan sərdarlar görsələr, bir söz deməzlər. Görüblər. Əmmar, ənam ənənəsinə müvafiq olaraq Nur surəsini öz əli ilə yazıb mənə verdi.
Qürbətən illallah. Allah şeytana lənət eləsin. Yox, olmadı. Yenə də olmadı. Niyyətimdə şəkk eləyirəm. Şəkk eləyirəm. Xalis deyildi, xalis deyildi. Qürbətən illallah deyildi. Niyyətim düz deyildi, alınmadı. Sifeynin havası soyuq olur, xəstələnərsən. Danışma! Kes səsini xeyir görməmiş. Müşrik olmuşsan, fikrimi dağıttın. Allah qəbul eləsin, Əbaqutam. İtaət müqabilində Allahın beşdən uca bir məqamı yoxdur versin. Aralara getmək istəyirsən, mümin? Nə qədər namaz qılırsan, Allah bəndəsi. Namaz qılmayım, bəs neyniyim, əşəs? Məcburəm ki, sinəmə vurum. Harisin ölümünü yada salıb, ağlayım. Döyüşdən nə xəbər var? Əminəmanlıqdır. Bundan sonra lap 1000 rükət namaz qılmağa vaxtım var. Yorulmuşam. Ağlım bir şey kəsmir. Əli cəmaatı yubadır, nəsihətə üstünlük verir. Maviyə nəsihətə qulaq asaydı, indiyə də kağıllanardı. Hamı yorulub. Yavaş-yavaş hər şeyə şəkk eləyirəm. Niyə görə Əli Muaviyyənin su yolunu kəsmədi? Bilmirəm. Əjdər! Haram ayları bitdi. İşsizlik qoşunu həvəsdən salıb. Ovqatdan düşüblər. Açana kimi Əli Muizə ilə cihad eləyəcək. Əmr As hələ də Kufə cəmaatının cahilliyindən faydalanmaq ümidindəydi. Kufəlilər yenə də Asın hiləsinə aldanıb, imamı ittiham elədilər ki, Şamlılarla vuruşmaqdan qorxur və çəkilir. İmam buyurdu, elə bilirsiniz ki, döyüşə ölümdən qorxduğuma görə getmirəm? And olsun Allaha, nə ölümün üstünə getməkdən çəkinirəm, nə də ölümün mənim üstümə gəlməyindən. Döyüşü ona görə yubadıram ki, bəzilərinin mənə tərəf haq yoluna gələcəklərinə, mənim hidayət nuruma qovuşacağına ümidimi hələ də itirməmişəm. Bu yol mənim üçün Şamlıları məhv eləyib cəhənnəmə göndərməkdən xoşdur. Nə xəbərəm var? Sevinirəm, Malik. Sevinirəm. Yuxuda nurlu səhra gördüm. Gördüm ki, Peyğəmbərin görüşünə getmişəm. Məhəmməd həmin o nurlu surəti ilə bir ay oxudu, yadımda qalmadı. Bir tayfadan danışırdı, unutdum adını. Amma məni adımla çağırdı. Allahın Rəsulu məni adımla çağırdı. Mənə bir sirr dedi. Bu sirri ölənə kimi açmayacağım. İnanırsan, Malik? Niyə inanmıyam? Sənin qəlbin güzgü kimidir. Döyüşdən nə xəbər var? Sabah döyüşə başlayacağım. Sabah. Əlinin çadırına bir dəy. Qorxuram, bir söz deyim, keyfi pozulsun. Malik, Əli bizim hamımızdan çox səni istəyir. Kaş qüdrətim olaydı.
Əlini elə bir zamanı yaparaydım ki, cəmaat onun qədrini bilsin. Olacaq, Malik, olacaq. Nə qədər ki dünya durur, bəni Adəm məzlumlarının gözü Əliyə dikiləcək. Uzun paltar giyər, başına çalma bağlayardı, ərəb idi. Çörəyini də həmişə qonşuları ilə bölüşdürərdi, imkan daxilində. Atam ərəbin izzətindən başqa heç bir söz demədi və heç nə eşitmədi. Əslinə qalsa, gərək onun qılıncından, döyüşlərindən danışım. Amma bunları deməyə ehtiyacı yoxdur. Kimlərə ki lazımdır, onsuz da bilir. Mən, Əmir, onun oğlu, onun xələf oğlu, onun şərafətli oğluyam və onun o şərəfli qanı damarlarımda axır. Yorğun qardaşlarımı çox danışmaqla narahat eləməyi insafdan uzaq hərəkət sayıram. Çox eşitdiyiniz bu sözlərlə ovqatınızı körlamaq istəmirəm. Bugünə şan düşürəm ki, heç yerdə ərəbin izzət və şərəfindən başqa heç nə barədə danışıq aparmamışam. Və yalnız o vaxt üzəngiyə ayaq basmışam ki, şərəfimiz tələb edib. Amma əgər siz, imanlı qardaşlarım, ərəbin Allahını, izzət və şərəfini qiymətli saymırsınızsa, onda bu siz, bu da Asın oğlu Əmrin boynu. Asın oğlu, əgər ərəbin izzət və şərafətini axtarırsansa, mən sənə nişan verərəm. Ərəbin izzət və şərəfini Müaviyyə Rəvəzə çölündə dəfn eləyib. Əbu Zərin sözü izzət, vücudu isə şərafət sayılırdı. Siz ey əsəbi şamlı qardaşlar! Meydana elə bir adam göndərmişsiniz ki, öz əcdadlarının olmayan şərəfi və izzəti ilə öyünür. Məhəmməd ümməti öz müsəlmanlığı ilə fəxr eləyir, qəbiləsi ilə yox.
Asın oğlu Ərəbdir, olsun. Əgər vicdanının səsini eşitsə, iqrar edər ki, Əli kimdir və siz kiminlə vuruşursunuz? Qardaşlar, hər iki tərəf müsəlmandır. Hansı qardaşlıqdan danışırsınız ki, qardaş o biri tərəfdəki doğma qardaşının qanını tökür? İzzət, şərəf elə birlikdədir. Bunlar hamısı indi şamba, duz qiymətinə satılır. Ey şeyx, bura döyüş meydanıdır. Minbər və ya xütbə meydanı deyil. Bizim aramızdakı mübahisəni yalnız qılınc kəsə bilər. Elədir. Qardaşlar, bax bu, Əlinin son sözüdür. Hələ də fikirləşməyə vaxtınız var. Biz hamımız bir qibliyə namaz qılırıq. Hamımızı bir sünnə ilə bastırırlar. Tohid bizim əqidəmizin ilk əsasıdır. Naat haqdır. Elə bir iş görməyin ki, ahirətdə Allah Rəsulunun yanında xəcalətdə olasınız. Biz Muaviyyənin əmrini icra edirik. Məzlum xəlifənin qisasını almağa gəlmişik. Yeri, heyvan. Əbayezid! Vəziyyətin necədir, xəlifə oğlu? Mən Mühəmmədin əbasına bürünüb, Ömərin qılıncı ilə qisasa hazıram. Ayıq ol, Əlinin dilinin və Zülfüqarının möcüzəsi sehirləməsin səni. Qardaşın Abdullahı bir zaminliklə lal elədi. Haşim evladlarından yalnız biri Mühəmməd oldu. Beş parmağın beşi də bir olmaz. Siffeyində sübuta yetirəcəyəm ki, Qeysər və Kəsra saraylarını yerlə yeksən eləyən xəlifənin oğluyam. Mərhaba! Bismillah! Görürsən, əmr, kindilərlə rəviyyələr qıracaqlar bizi. Şamlıları da diri-diri udacaqlar. Neyinək, əmr? Əlimdən nə gəlirdisə hamısını elədim. İtirmişəm başımı. Bu əşəz kindi anası ölmüşün nə vaxt ələ alacaqsan? Bu gecə sonuncu hiliyə əl atacaqam. Əbayezid, bugünlük kifayətdir. De koşun geri çekilsin. Aşağız, mehtuka de gayetsin. Kalebi az kalıp, aman vermesey bitirer işlerini. Meydandan kaçanlarla vuruşmağı gayretin nece kabul ediyor? Dövüştü Malik. Biraz da vuruşsak galip geleceğiz. Aş! De mahluk ayırsın!